Deməli burdan bütün tələbələrə mən çağırış eləyirəm. Bu gün mənə məlumat gəlib. Deməli bilirsiniz ki, bu Şuşada İlham Əliyev ona xoqca verir. <coughs> Və görün nəyinir. Bunlar bu şərəfsiz, bu qədər şərəfsiz olmaz da. Dünən Bakı Dövlət Universitetində, bu gün Texniki Universitetində gəlirlər. Dekanlara, prorektorlara, rektorlara, rektorlara tapşırıq verirlər ki, tələbələrin beynini doldurun əbətan pərvərlik falan filan birlik birləşmək zamandır. Bax bu yollarla deyir gəlirlər, girirlər siniflərə, dekanlara tapşırılırlar və ya dekanlardan bir yerdə, ya dekanlar ayrıca gəlir, belə bir şeylər aparırlar ki, güya Orda hər cür şərait yarıb, söhbət təbii ki, bu Laçın tərəfdəki o hoqqadan gəlir. Universitetlərə girlər, tələbələri deyir şərlər ki, hissə hər cür şərait var orada, yemək, içmək, vətənpərvərlik zamandır, gəlin birləşin. Yəni insanları məcburi şəkildə, xüsusən də əvvəl deyir dövlətçilər idi, indi artıq tələbələrə keçiblər. Dünəndən başlayıblar, bütün universitetlərdə tələbələr toplayırlar. Zorla göndərirlər Şuşaya, zorla zorla göndərirlər insanları şuxaya. Getməyənlər var hələ. Neçədən insan bu gün mənə yazıb ki, dünən, bu gün yazıb ki, mənə bizim universitetdə deyir, gəldilər, yığıldılar insanları. Yəni bu şərəfsiz İlham Əliyev bax mən deyirəm İlham Əliyev. Sabah orada rus sülməramsı və yaxud da bir erməni o tələbəni vurub güllədirsə, bunun məsuliyyətini kim daşıyacaq? İlham Əliyev, sən. Çünki sən terroristsən, sən məsuliyyət daşımayacaqsan. Sən terroristsən İlham Əliyev. Orda sabah o tələbəyə bir şey olsa, sənin heç dünya aləmi gözünə olmayacaq. Səni maraqlandıran İlham Əliyev. Səni maraqlandıran ordakı qızıldı. Necə mən Rusun əlindən alım? Götün çatmır axı Putinə nəsə deməyə. Ancaq bu belə şou düzəldirsən, nəsə eləməyə çalışırsan. Mən burdan bütün tələbələrə çağırış edirəm. Getməyin. Bir nəfər də olsun getməsin. Boykot eləyin ə qalxın da bütün dünyada tələbələr inqilab eləyir. Ə sizdə aparırlar o soyuqda belə dondururlar. Nələcə tələrsiz ondan, hə? İlham Əliyevin belə oyununun alət olursuz. Bu götvərən qumarbaz arvadı fahişə götünü qumarda uduzmuşum birinin oyununun alət olursuz sizsə. Heç xəyalət çəkirsizmi? Söhbət burada ora bəhbətlə, öz xoşluğu ilə gələn tələbələrdən söhbət gedir. E, utanın yerə gəl, nə bilər. Getmisiz orada durumusunuz. İlham Əliyev orada özün üçün qızılı o ailəsi faişə qızlarına, faişə mehriban arvadına orada qızıl şey eləməsir. Siz də onu bilər. Getmisiz soyuqda belə büzüşə, büzüşə. Ayıb deyilmi İlham Əliyev? Sən onsuz artsı adamsan. Səni söyüş də təsir elmir. Mındar adamsan sən. Şəxsiyyətsiz, mənəviyyatsız adamsan İlham Əliyev. Sənin necəsəndə xeyir yoxdur. Padoş sifətin var axı. Cün sən götünü qumara uduzmusan. Yani sen pul her şeyini verersen zaten verir sen?